Naxçıvan Muxtar Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Daxili Nəzarət və Təhlili Şöbəsi tərəfindən Sədərək rayonunda ünvanlı dövlət sosial yardımı üzrə təyinat aparılan az təminatlı ailələrə aid müvafiq sənədlərin seçmə üsulla yoxlanması və mənzil mənşə şəraitlərinin monitorinqinin aparılması zamanı əhəmiyyətli sayda qanuna uyğun olmayan hallar aşkar edilib. Bu barədə Muğan TV reporta istinadən məlumat verir. Belə ki, ünvanlı dövlət sosial yardımı barədə qanunun və Azərbaycanın Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilən ünvanlı dövlət sosial yardımın alınması üçün müraciət edilməsi, onun təyin olunması, verilməsi və verilməsindən imtina edilməsi qaydalarının kobud şəkildə pozulması müəyyən edilib. Aşkar edilmiş hallar üzrə inzibati xəta və ya cinayət əlamətlərinə əsaslı şübhələr olduğunu nəzərə alaraq, müəyyən edilən faktlara hüquqi qiymət verilməsi üçün toplanmış materiallar Naxçıvan Muxtar Respublikası Prokurorluğuna göndərilib. Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.